Yaxın vaxtlarda iş yerlərlə bağlı vahid vakansiya bazası istifadəyə veriləcək. BMT-nin bütün əməkçi miqrantlar və onların ailə üzvlərinin hüquqlarının müdafiəsi üzrə komitəsinin iclasında bu barədə məlumat verilib. Həmçinin bildirilib ki, ötən il iş icazəsi əsasında ölkəmizdə işləyən əcnəbilərin sayı 7000 nəfərə yaxın olub. Nazirlər Kabineti tərəfindən bu il iş icazəsi üçün 6800 kvota ayrılıb. İl ərzində bu qədər əcnəbi iş üçün cəlb edilə bilər. Bu kvotanın yarısından çoxu artıq dolub. Dövlət Miqrasiya Xidmətinin rəisi Vüsal Hüseynovun fikrincə, hətta kvota bitdiyi təqdirdə belə buna hökumət tərəfindən təkrar baxıla bilər. Əmək pasarının milləşməsi dövlətin əsas istiqamətlərindən biridir və hazırda enerji sektorunda çalışanların 90%-dən çoxu yerli vətəndaşlardır. Əmək kvotalarına, ümumiyyətlə əməkçi bazarının dinamikasına baxsaq, biz görərik ki, milliləşmə tədbirləri öz təsirini verir. Çünki illər öncə əgər bu kvota daha yüksək idi, yəni 12.000, 10.000, 9.000, yəni hissə isə bu yenir, ancaq qeyd etdiyim kimi burada yanaşma ondan ibarət deyil ki, hansısa sahibkarlıq subyektlərini və yaxud bazarı sıxmaq. Nümunə üçün, əgər illər öncə hər hansı bir tikinti sektorunda və yaxud səhiyyə sektorunda əcnəbi mütəxəssislərə ehtiyac var idisə, artıq bugün yerli mütəxəssislər əgər onu kompensasiya edirsə, artıq bu nəticə olaraq milliləşmənin bir göstəricisidir. Azərbaycan bütün əməkçi miqrantların və onların ailə üzvlərinin hüquqları müdafiəsi haqqında beynəlxalq konvensiyasına region ölkələr arasında ilk qoşulmuş dövlətlərdən biridir. Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev deyir ki, iş yerlərlə bağlı vahid vakansiya bazasının elektronlaşması üçün aparılan işlər yekunlaşmaq üzrədir. Həmin baza tezliklə Azərbaycan vətəndaşları və ölkəmizdə fəaliyyət göstərən əcnəbilərin istifadəsinə veriləcək. Nazir onda dedi ki, 2018-ci ildə iş icazəsi əsasında ölkəmizdə işləyən əcnəbilərin sayı 7000 nəfərə yaxın olub. Hazırda əmək müqaviləsi bildiriş sistemində əcnəbilərlə bağlanan 9962 əmək müqaviləsi qeydiyyatdadır. Bugün baxsaq, Azərbaycanda fəaliyyət göstərən əməkçi miqrantların diapazonuna, onlar demək olar ki, iqtisadiyyatın bütün sahələrində aktivdirlər. Bütün sahələrində onlar aktiv fəaliyyət göstərirlər. Xüsusi olaraq Böyük Britaniya, Türkiyə, MDB ölkələri, Hindistan kimi ölkələrdən miqrantlarımız kifayət qədər çoxdur və hər il gələn müraciətlərin 60%-dən artığı təmin olunur. Beynəlxalq ekspertlər isə miqrasiya ilə bağlı Azərbaycanda qanunvericiliyi təqdirə layiq hesab edirlər. Miqrasiya qlobal problemlərdən biridir. Daha yaxşı həyat yaşamaq üçün milyonlarla insan bir ölkədən digərinə köç etməkdədir. Amma onlar təyinat ölkəsinə getdikdən sonra da orada çoxsaylı problemlərlə üzləşirlər. Azərbaycanda isə miqrasiya ilə bağlı mühüm uğurlar əldə edilib. Onların hüquqları qorunur və ayrı seçkilik qoyulmur. Yeri gəlmişkən, Bakıda dəyişən dünyada qlobal böhranlar fonunda əməkçi miqrantların əsas problemlərinin həlli yolları mövzusunda BMT-nin bütün əməkçi miqrantlar və onların ailə üzvlərinin hüquqlarının müdafiəsi üzrə komitəsinin iclası keçirildi. Miqrasiya sahəsində görülən işlər barədə məlumat verildi. Tural Qurbanov, Məmməd Bağır Kərimov, Xəbərlər.